21-i. Neynədik? Etil spirti ilə bromun reaksiyasını yazdıq. Brom verib Yox. orada. Bax, sualı bir də oxu təzədən. Etil spirti və fenoldan Fenol. ibarət 3 qram Etil qarışıq. spirti və fenol. Bir kasanın içərisində həm spirt var, həm fenol var. Və bunlar əvvəlcə bir 7 neçə qram imiş opşu. 4,8 qram. Yox. 3 qram. 3 qram imiş. 3 qram qarışıq var imiş. Yaxşı. Spirtlə fenolun əvvəlcə kütləsi 3 qram imiş. Sonra bu elə bir kasada belə deyək də, loro dinlədirəm. Kasada bu spirtlə fenol var imiş. Üzərinə bax bunu sadələşdirdim. 200-ün 2,4%-i 4,8 qram deməkdir. Bunların üzərinə 4,8 qram brom əlavə ediblər. Aydındırmı? Və sən bilirsən ki, reaksiya gedir də. Nə ilə nə arasında reaksiya gedəcək? Fenolla bromla. Bəli, spirt çünki bromlu suyu rəngsizləşdirmir. Pirabdə yoxdur deyə də elə. Amma fenol rəngsizləşdirir. Və reaksiyada öyrənmişik ki, fenolla bromun reaksiyası neçə nisbətdə gedir? 1 fenola 3 brom. Ay, sağ ol. Fenolun emeri 94 qramdır. Bromun da emeri 160 qramdır. Yazıram 94-də 3 vur 160 qram brom lazımdır. Amma sənə reaksiyada 4,8 qram brom istifadə olunub da, rəngsizləşdirib bu brom. Görək nə qədər başda fenol götürülübmüş. Tapdıq ki, 0,94 qram fenol götürülübmüş. Deməli, sənin kasanda 3 qramın 0,94 qramı nə imiş? Fenol imiş. Yerdə qalan 2,6 qramı isə spirtdir. Yaxşı? Bəli. Nə bir başa düşdün?